Şəhərin tam mərkəzində Malibu Residence qış parkının düz yanında, buradan Targovya 10 dəqiqəlik piyada məsafədə 19 mərtəbəli binanın kompleksdir, möhtəşəm bir kompleksdir. Həyətini də görəcəksiniz. 9-cu mərtəbəsində 191 kvadrat yeni təmirli, əşyalı, texnikalı mənzilimiz satışa çıxdı. Evin reklamlarına baxın, sonra videomuzu davam edək. Reklamları gördünüz, sələsən izləyicilər üçün reklamlar qoymuşdum, həyətin də reklamlarını qoymuşdum və qayıdağın mənzilə proyekti izah edeyim sizə. Sonra gəzəyim mənzilimizi, təmirdən, dizayndan, əşya yerləşməsindən, hamısından sizə göstərəcəm, izah edəcəm. Giriş qapısı bu binada premium binadır, dəyişməyə icazə yoxdur, orijinal giriş qapılarıdır. Burada yerləşir kiçik sanitar qovşağı, ümumi sanitar qovşağı, hamam otağı. Bir yataq otağımız buradadır, geniş bir yataq otağıdır. Əsas yataq otağı daxilində hamam otağı var. Burada yerləşir mətbəx, bu qoşa qapılarının arxasında yerləşir qonaq otağı və uşaq yataq otağı buradadır və çamaşır otağı burada yerləşir. Xol hissəsindən danışım sizə, lazer kəsim qranitlər, pollar, istirpol. Patlok işləmələrimizdə var, lüstr, spot, gizli işıqlar tam asılı vəziyyətdə. Mənzildə abo işləməsi yoxdur. Hamısı məxmər boyalar, venesiyanka boyalar, mərmər effektli venesiyanka boyalardan istifadə olunub və hamısı əl işidir. Neoklasik stildə təmir olunub mənzil və bir gündə belə olsun, yaşayış olmayıb. Giriş qapısı girdik, tampon sistemi qoyulacaq, buradadır, yəni alınıb hamısı. Müəyyən tamamlama işləri qalıb mənzildə. Oturub ayaqqabılarını soyunmağa yer, belə bir güzgülü rəfimiz. Divarda boy, patoloka kimi, tavan hündürlüyünə kimi qardırob mebelimiz yığılıb. Belə gəzirik, üzbəüz açarlıq, drisuar kimi qoyulub burada. Güzgü və gözəl aksesuarlarla bəzədilib. Və belə xol hissəsindən bu qədər. Gəlin mənzilimi göstərdiyim kimi davam edək, gəzək mənzilimizi. Çamaşır otağı, bütün mebellər yığılıb. Boş firmasına aid durucusu, boş firmasına aid paltaryan burada qoyulub. Maşın kraskası ilə işlənmiş qapılar və maqnit rüçkalardan istifadə olunub və uşaq yataq otağı. Bütün mebellər, televizor və kondisionerlər hamısı qoyulub mənzildə, hər bir şərait qurulub. İkili yumuşaq dəstə istifadə olunub, üzbəüz televizor, belə bir yazı masaları qoyulub, burada ikili yazı masasında istifadə olunub, mebellər tam yığılıb, pərdə və qarşısında eyvanı var. Bu tərəfdən də göstərək zəhmət olmasa. Patlok işləmlərimizdə var. Lüstr, spot, gizli işıqlar tam asılı vəziyyətdə. Pollar hazır laklı bambuk parket. Qardırob mebeli tam boy tavan hündürlüyünə kimi yığılıb və bir tərəfi şüşəli və led işıqlarla tamamlanıb. Və belə buralar gözəl nasiblər, yumuşaq dəstlər qoyulub. Bu sizin uşaq yataq otağınız. Gəlin davam edək gəzək mənzilimizi. Kvadrat şəkildə qonaq otağımız qalıb, bütün mebellərlə təchiz olunub, bütün aksesuarlar, mebellər, butavoy texnika, elektron avadanlıqlar hamısı düzgün quraşdırılıb.
Patloq işləmələrimizdə var, lüstr, spot, gizli işıqlar tam aslı vəziyyətdə. Elə qapıdan girən kimi AUX markalı kondisionerdən istifadə olunub, bütün otaqlarda var, multisistemli bir motordan paylanılır. Sağ tərəfdə belə bir kreslolar qoyulub, yumuşaq dəstlər, ortada jurnalli, arxası mərmər effektli, Venesiya boyası, yanları daraq işləmələr və lepqi işləmələr. Mənzildə gördüyünüz divar işləmələrdə güzgü işləmələr, daraq işləmələr, Venesiyanka boyalar və mərmər effektli Venesiyanka boyalarından istifadə olunub. 8 nəfərlik belə bir gözəl bir masamız var. Masanın üstündə lüstr. Bu künc belə bir burada ana divar qalıb, yəni beton divardır. Bunda üzü mərmər effektli Venesiya boyasıyla bəzədilib, gözəl buralardan da istifadə olunub. Bu divarda belə bir kitablıq asılıb, rəflərdir, aksesuarlarla da bəzədilib, içi də led işıqlarla işıqlandırılıb. Pərdələr tam asılı vəziyyətdə qonaq otağının qarşısında da eyvanımız var və pərdələr hamısı pultla idarə olunur. Yəni bastığınız zaman hamısı açılır. Divan kreslo hamısı qoyulub, künc divan qoyulub belə bir ortada. Jurnalli və twist tam yığılıb. Televizor qoyulub və yanları led işıqlarla, şkaflarla, güzgü işləmələrlə bəzədilib. Patloq işləmələri dedim sizə, lüstr, spot, gizli işıqlar, pollar hazır, bambuk parketdən istifadə olunub. Belə də bir qonaq otağımız var. Burada da bunu göstərməliyik. Burada da rəflərimiz var. İçi led işıqlarla bəzədilib, aksesuarlarla buranı da bəzəyə bilərsiniz. Qonaq otağından bu qədər. Gəlin gedək mətbəxə. Kifayət qədər geniş, böyük bir mətbəximiz qalıb burada. Mətbəx mebelimiz tam boy tavan hündürlüyünə kimi yığılıb, üstü tökmə mərmər, sinəli mərmər, xol hissəsindəki lazer kəsib qranitlər. Burada davam edir, pollar isti pol. Patloq işləmələrimizdə var, lüstr, spot, gizli işıqlar tam asılı vəziyyətdə. Burada da pərdələr tam asılı vəziyyətdə. Mətbəxin də qarşısında eyvan var, bütün otaqların qarşısında belə deyək, eyvanımız var. Sağ tərəfdə belə bir güzgülü şkaflar yığılıb və mətbəx mebelindən danışımsa, bu küncdən göstərə zəhmət olmasa, AUX markalı kondisioner öz yerində, tavan hündürlüyü 3 metrdən artıqdır, lüstr, spot, gizli işıqlar tam asılı vəziyyətdə, 4 nəfərlik masa var, bunu artıra bilərsiniz, 6 nəfərə çıxarda bilərsiniz. Yanları daraq işləmələr, güzgü işləmələr, gözəl buralardan istifadə olunub və mətbəx mebelimiz. Bıtavoy texnika tam qurulub, qaz peçi, aspirator, Bosch markalı sobalar və Bosch markalı 4 qapılı soyucudan istifadə olunub, LG markalı da televizordan istifadə olunub. Mənzildə işlənən elektrik kutuları hamısı orijinal Panasonic'dir və belə. Gəlin davam edək. Mətbəxdə gördünüz. Gəldi əsas yataq otağına, yumuşaq dəstlər tam qoyulub, arxası traverk işləmələr, gözəl buralarımız, naçniklər belə qoyulub, arxası mərmər effektli Venesiya boyasından istifadə olunub, patloq işləmələrimizdə var. Lüstr, spot, gizli işıqlar hamısı asılı vəziyyətdə, make-up burada qoyulub, güzgü və arxası led işıqlarla bəzədilib. Belə bir dincəlməyə də belə bir burada yumuşaq dəstlər qoyulub və yataq otağın bu küncündən də göstərək. Qardırob mebeli tam boy tavan hündürlüyünə kimi stroyli divar içi yığılıb. Pollar hazırlıqlı bambuk parket və belə. Gəlin ümumi sanitar qovşağını da göstərim. AUX markalı kondisionerlər də öz yerində. Gəlin mən bunu sizə yaxından göstərim. Ümumi sanitar qovşağı girən kimi sağ tərəfdə moydadır. İşıqlı güzgümüz, divar içi unitaz, gözəl rəflərdən istifadə olunub. Fərqli teksturada qranitlər, divar içi duş aksesuarlarından istifadə olunub. Patloq işləmələrimizdə var lüstr, spotlar və bahalı keyfiyyətli havalandırma sistemindən istifadə olunub. Qaldı bir yataq otağımız, kiçik sanitar qovşağı, ümumi sanitar qovşağı və gəlin kiçik sanitar qovşağını da buradan yaxından göstərim, hamam otağını da göstərim, sonra keçərim mənzilimizə. Deməli, kiçik sanitar qovşağı, divar içi unitazdan istifadə olunub, burada da fərqli teksturada qranitlər, pollar isti pol. Sağ tərəfdə qranitdən belə bir kiçik moydadır qoyulub, güzgü, havalandırma sistemi, patloq işləmələrimizdə var, spotlar.
gözəl rəflərlə yenə də bəzədilib. Bu belə. Və ümumi sanitar qovşağı. Girən kimi böyük bir moydadırdan istifadə olunub. Üstü güzgü, sağ tərəfdə qurutucusu, fərqli teksturada qranitlər, divar içi unitazdan istifadə olunub. Duşqabin, divar içi duş aksesuarları, paproqçalarımızda var. Lüstr spot və havalandırma sistemi öz yerində. Və qaldı sonuncu otağımız. Yumşaq dəstlər hamısı burada da yerləşdirilib. Daha bir geniş otaqdır. Uşaq yataq otağı kimi, buranı ikinci uşaq yataq otağı kimi istifadə edə bilərsiniz. Belə bir make-up qoyulub burada, işıqlı güzgü, gözəl tablolarımız, məxmər boyalar, taxt tam qoyulub. Taxtın arxası fərqli teksturada lefkalardan istifadə olunub. Yanları panel, taxta işləmələr, güzgü işləmələr, gözəl buralarımız, lastiklər öz yerində. Twistentin yeri belə yığılıb, TV çıxış, internet çıxış hamısı qoyulub, elektrik kutular düzgündür və bu divarda divar içi qardırob mebelinə istifadə olunur. Gəlin içinə də baxaq, içi kifayət qədər geniş, 60 santimdən də artıqdır, dərinlik və belə bir dördüncü otağımız. Mənzilimiz yekunlaşdı. Gəlin sizə bu mənzil barədə ümumi məlumat verim sizə. Mənzil yerləşir Qış Parkının tam yanında. 16 mərtəbəli binanın 9-cu mərtəbəsində 191 kvadrat mənzil təqdim elədim sizə. Bu mənzilin start olaraq qiyməti 920 min manatdır. Real alıcılar əlbəttə ki indirim var. Növbəti çəkişlərdə görüşərik. Sağ olun.